Bildiyiniz kimi Stuttgart mağazalar şəbəkəsi Bakı şəhərində 4 ünvanda yerləşir. Hal-hazırda biz Stuttgart Babək ünvanındayız. Stuttgart Babək, Babək prospekti 55 A ünvanında yerləşir. Daha dəqiq desək, daxili qoşunların hərbi hissəsi ilə üzbəyiz. Stuttgart Babək'de Mercedes ve BMW avtomobillerinin ehtiyat hissələrinin satışı hayata keçirilir. Yaxın gələcəkdə Range Rover avtomobil ehtiyat hissələrinin de satışı hayata keçiriləcək. Bildiyiniz kimi Stuttgart mağazalar şəbəkəsindən 100 manatdan artıq alış-veriş edən hər bir müştəriyə uduşlu kupon təqdim olunur. Bu gün də Samir müəllim bizim uduşdan faydalanaraq planşet qazanmışdır və biz bu planşeti ona təqdim edirik. Çox sağ olun, minnətdarım. Xeyirli olsun müəllim, xoş günlər deyirəm. Mən mağazanın alış-veriş elədim, çox razıyam. Çox sağ olun, minnətdarım. Mart ayında Stuttgart Avtoritet Hissələr Mağazalar Şəbəkəsinin 10 illiyi qeyd ediləcəkdir. Bununla bağlı mağazalarımızda müxtəlif uduşlu kampaniyalar keçirilir. Mart ayının 9-unda bütün müştərilərimizi Park Boulevard'da Stuttgart Ehtiyat Hissələr Mağazasının 10 illiyini qeyd etmək üçün dəvət edirik. Stuttgart, bu keyfiyyətin izaha ehtiyacı yoxdur.